Mingəçevir polisi şəhər ərazisində zəhərli maddə hesab edilən metalik civə satmağa cəhd edən Yevlax sakinini saxlayıb. Keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində 60 yaşlı Nizami Sadıqov Mingəçevir şəhəri Samux küçəsində saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman ümumi çəkisi 23 qrama yaxın olan 2 ədəd şüşə ampulada zəhərli maddə hesab edilən civə aşkar olunaraq götürülüb. Saxlanılan şəxs əməlini etiraf edərək civəni satmaq üçün üzərində gəzdirdiyini bildirib. Faktla bağlı araşdırma aparılır. Sadıqovun zanı nərmanı olur. İstəyirdim, maraqlarım görürüm, hara təhvil olar, vermək olar, hara satmaq olar. Elə şarabı kafesinin yanında iki nəfər polis işçisi yaxınlaşdı. Şübhəli şəxs qismində mən şübhəyə gətirdilər. Yoxlama vaxtı həmin iki ədəd termometr, içində civa olan termometrlər üstündən çıxdı,